Madam Speaker, the President of the United States. Pandemiyə səbəbiylə Prezident Joe Biden'ın Kongresin bilgi iclasındakı çıxışında 1600 yerinə 200 nəfər iştirak etdi. Onun Amerika xalqına əsas mesajı oldu ki, demokrasiya və hökumət hələ də işləyir. Biz xalqı vaksinlə təmin edirik. Biz yüz minlərlə iş yeri yaradırıq. Biz insanların öz həyatlarında hiss edə və görə bildikləri real nəticələrə gətirib çıxarırıq. Biz imkanlar yaradırıq. Biz ədalət və bərabərliyi təmin edirik. Biden təhsil və uşağa baxım proqramlarını genişləndirmək üçün 1.8 trilyon dollarlıq Amerika ailələri planını açıqladı. Bu planın bir hissəsi zəngin Amerikalılara tətbiq edilən vergilər sayəsində maliyyələşdiriləcək. Bu plan onun mart ayında açıqladığı 2,3 trilyon dollarlıq infrastruktur paketinə əlavədir. Biden ilk çıxışını əksər prezidentlərdən daha gec etdi. Onun nitqi təkcə onun ölkədə aparılan kütləvi vaksinasiya kampaniyasına üstünlük verməsinə görə deyil, həm də təhlükəsizliklə bağlı narahatlıqlar səbəbiylə gecikdi. Belə ki, bundan 4 ay öncə o zamanki prezident Donald Trump'ın tərəfdarları kongresə zorla daxil olaraq Bidenin qələbəsinin təsdiqlənməsinin qarşısını almağa çalışmışdılar. Bu vətəndaş müharibəsindən bəri demokratiyamıza ən pis hücum idi. İndi isə Biden öz gündəmini bütün Amerikalılara, o cümlədən Trump tərəfdarlarına təqdim edir. O siyasətini vətənpərvər rəqabət kimi təqdim etdi. Kim buna qarşı çıxa bilər? Onun infrastruktur planını Amerikada iş yerləri planı adlandırması və dəfələrlə iş yerlərindən bəhs etməsi. Yenə deyirəm, kim bu cür şeylərə qarşı çıxar? Biden silahlara nəzarətlə bağlı qanun layihəsinə çağırışını yenilədi və sərhədə miqrant axını olduğu bir vaxt Kongresi immiqrasiya ilə bağlı qanun layihəsini təsdiq etməyə çağırdı. Xarici siyasət məsələsində Biden qoşunların Əfqanistandan çıxarılmasını, Şimali Koreya və İrandan gələn nüvə təhlükəsini və Rusiyanın aqressiyasına qarşı müqaviməti vurğuladı. O xəbərdarlıq etdi ki, Çin prezidenti Xi Jinping Çini dünyanın ən mühüm ölkəsinə çevirmək niyyətində tam ciddidir və rəqiblər Amerika cəmiyyətinin kütləşməsindən faydalanırlar. Onlar Kapitoliyə hücum edən dəstənin şəkillərini Amerika demokratiyasının bitdiyinin sübutu olaraq görürlər, amma onlar yanılırlar. Birinci Lady Jill Biden adətə görə prezidentin çıxışını izləməyə qonaq dəvət etməli idi. Lakin COVID-19 pandemiyası səbəbiylə bunun əvəzinə onun dəvət etdiyi qonaqlar çıxışı virtual olaraq izlədilər. Respublikaçılar Partiyasından yeganə qaradərli senator olan Tim Scott partiyasının cavab çıxışını təqdim etdi və Bidenin pandemiyayla mübarizə səylərinin əhəmiyyətini kiçiltdi. Yüksək sürətli əməliyyat və Trump administrasiyasının sayəsində ölkəmiz təhlükəsiz və effektiv vaksinlə doludur. Tarixdə ilk dəfə Amerika prezidentinin kongresdəki çıxışında vitse-prezident və nümayəndələr palatasının spikeri qadın idi. Bu da ABŞ siyasətində tarixi bir yerləşdir.